Bağışla, gecikdim. Çox gözlədin məni. Olsun, səni gözləmək də xoşdur. Günortadan sonra 3 dərsim də var. Bir dənə bu institutu qutarsaydım. Gileylənmə. İnşallah yayda məzun olursan. Çoxu gedib azı qalıb. Nə qalıb ki? Hə, əskərlikdən sonra mühəndis olacağam. Məzun olan kimi nişanlanarıq. Əskərlikdən sonra da evlənərik, hə? Amma ananı razı sala bilsək, təbii ki. Ay qız ey! Bura bax! Yenə sən mənim oğlumla görüşdən gəlirsən? Hə? Sənə deməmişdim mənim oğlumdan uzaq dur? Sahibə xala, axı mən... Sənin küt beynin başa düşmür? Mənim oğlum ali təhsillidir. Mühəndis olacaq, Sənin tayın deyil. Sən ondan ayaqlaşa biləcəksən? Eşitdin? Ağlını başına yığ. Oğlumun ağlını başından alma. Get özünə uyğun oğlan tap. Biz bir-birimizi sevirik, sahibə xala. Bir buna bax. Biz bir-birimizi sevirik. Seversən də, ali təhsilli oğlan tapmısan. Bilirsən nə var? Sabah o sevgi bitəcək. Onda görüm sən ondan ayaqlaşa biləcəksən? Hə? Həddini bil, eşidirsən? Get. Özünə görə addımını at. Mənim oğlum harda, sən harda? Yorğanına görə ayağını uzat. Fikirləş, əgər fikirləşməyi bacarırsansa. Hə? İndi isə sürüş gözümün qabağından. Bu sənə son xəbərdarlığımdır. Aytaç, qızım sənə nə olub? Toxunma mənə, rahat bırax məni. Qızım nə olub sənə? O qədər istədim, yalvardım. Niyə oxutmadınız məni? Tək qızınızı oxutmağa qəpik quruşunuz yox idi. Mən işləyib özüm qazanardım. Sizdən pul istəyən oldu bəyəm? Pula görə olmadı qızım. Bəs nəyə görə oldu? Atan o vaxtlar... Qızım, Sizin cahilliyinizin, zülmün indi mən çəkirəm. Ürəyim çatır, ağlım çatır, inancım çatır, amma təhsilim çatmır. Cəhalətin bıçağından qanıyır ürəyim. Acısını bilməzsən ana, sən bilməzsən. Ağlını başına topla oğlum. Biz sənə saçımızı süpürgə eləyib təhsil vermişik. Mühəndis eləmişik ki, cahil bir qızla evlənəsən. Sabah cəmiyyət arasına çıxanda onu qoluna vurub apara biləcəksən. Dostlarının arvadları mühəndis, həkim, vəkil, nə bilim, müəllim. Sən də deyəcəksən ki, çox sevib aldım bunu. İki sözü dalbadal qoşub deyə bilməyəcək. Hamı sizə ağız büzəcək. Rəzil rüsvay eləyəcək səni. Ana, sən nə danışırsan? Demək istəyirsən ki, təhsil olmayanların hamısı kötbeyindir. Mən nə deyirəm, sən nə deyirsən? Elədir də. Sən elə bilirsən, elə dünya belə gedəcək. Ağlının ucundan keçməyən vəzifələrə ucalacaqsan, yüksəkliklərə qalxacaqsan, müdürlərlə oturub duracaqsan. Bu qızla evlənsən, həyatının sonuna qədər əziyyət içində yaşayacaqsan, oğlum. Yaxşı, ondan soruşsalar ki, sənin ixtisasın nədir? Nə cavab verəcək, hə? Sən mənim oğlumsan, heç sənin pisliyini istəyərəm. Bax, dediklərimi fikirləş. Yalan deyirəmsə, denən yalan deyirsən. Sən mühəndissən, unutma bunu, oğlum. Bəs o nəçidir, hə? O bir heçdir, oğlum, heçdir. Mən sənin ananam. O savadsız cahildir.
Mən səni onunla evləndirməyəcəm. Eşidirsən? Salam. Salam. Dünən ananla qarşılaşdım. Bilirəm. Dedi mənə. Nələr dediyini də dedi. Hə, Çox pis təsir elədi mənə. Çox incidim. Axı oxumamaq mənim günahım deyil. Məyər diplom hər şey deməkdir? Elxan, yoxsa sən də? qulaq as Aytac. Bəlkə sən indi hirslənmirsən. Onun dedikləri səni incidir. Amma yaxşı düşünəndə, yəni biz... Sus. Davam eləmə, hər şeyi anladım. Heç nə eşitmək istəmirəm. Bütün gecəni düşünmüşəm ki, bəlkə biz səninlə elə indi ayrılsaq. Xahiş eləyirəm. İnsan hər şeyi unudur. Acılar azalır. Amma sözlər unudulmur. Sus. Bu sözləri xatırlayaraq yaşamaq istəmirəm. Məni sevirsən zənn eləyirdim. Sadəcə məni mən olduğum üçün sevirsən zənn eləyirdim. Sevginin təhsili, diplomu olmur zənn eləyirdim. Amma varmış. İnşallah xoşbəxt olarsan. Sağ ol. Uğurlarını, karyeranı göstərən sertifikatları divardan asarsan. Hər baxanda ürəyi tamam, amma təhsili natamam bir qızın qəbrini görərsən. Aytac, Eşidirəm Elxan. sən başa düşmə məni. Mənə qalsa heç sözünü də eləmərəm. Amma anam... Yaxşı dedim Elxan. Özünü üzmə. Yox, onu demirəm. Səni aldığım boynundakını bəlkə... Bunu? Bax, indi öldürdün məni. Hər şeyi unuda bilərdim. Bütün sözlər unudulardı. Amma bu... Görəsən mən səni sevmişəm, Elxan. Aytac, qızım gəl bir tikə yemək ye.
Aytac! Nə olub sənə? Yaxşıyam ana. Aytac, aç qapını. Aytac, Haqqınızı qızım, aç halal qapını. Səndən tək xatirə idi o boyunbağı. Onu da mənə rəva gördün. Elxan. Parçaladın ruhumu. O qədər xatirələrin bu qədərdir haqqı. Bu da məndən sənə xatirə qalsın. Bütün həyatım boyu unutma. Çək acısını. Hər dəfə yadına düşəndə. 3 qəpiklik boyunbağını belə qıymadın mənə. Aytac! Aytac! Aytac, aç qapını. Aç qapını. Aytac! Aç qapını qızım, aç qapını. Həlimə bacı, başın sağ olsun. Allah rəhmət eləsin. Allah səbir versin sənə. Sənin üzündən öldü mənim uşağım. Sən elədin sahibə. Nə gəldi əlinə, hə? Allah bəlanı versin. Nə istədin mən balamdan, hə? Allahdan arzu eləyirəm ki, sənin həyatın zəhərdən zəhər olsun. Allah sənə də yaşatsın bu kədəri. Hatta düzəlmədi. Yaxşı, indi düzəldərəm. Bunu bura, bunu da bura, bunu da bura. Yenə dağıtdın bunları. İndi yığışdırmışdım axı. Otur biraz televizora bax da. Qoy oynasın, uşaqdır da. Mütləq gərək bunlarla oynayasan. Biz onlarla oynayıb böyümüşük bəyəm. Savadsız danışma, oğlan uşağı maşınla oynayar da. Vur, vur. Fürsət tapan kimi təhsilsiz olduğumu başıma vur uşağın yanında. Özün düzəlt. Yenə nə oldu? İndi heç nə olmuyor bana. Olan bundan illər əvvəl oldu. Niyə belə oldu? Zəhər demişdim, almısan? Almışam, pencəyin cibindədir. Bax ha, əlini vurma. Sonra adam iğni hiss eləyirlər, yaxın gəlmirlər. Şüşə qabı boşaldarsan, mən gəlib tökərəm.
Nə zəhər? Zəhər nədir? Yataq otağında balaca sıçan peyda olub. Mən sıçandan qorxuram. Bir də buralarda da var. Qorxma. Bu səskəyə sıçan gələr. Zəhəri qoyaram, səhərəcən ölər. Ay sənə qurban olsun nənə. Nənə gəldi, sənə qurban olsun. Nə edirsən? Oynayırsan? Sənə nənə qurban olar. Hə, oynayıram. İndi sənə süd gətirəcək nənə, südünü də içib yatarsan, yaxşı? Sənə qurban olaram. Ver bunları qoyum yerinə. Gedim südünü də gətirim. Ay, sağ ol. Nənəsinin gül balasıdır, gül balası. Südümüz burada. Belə. Ne üçün Kərəmi hər gecə anam yatır? Bunu istəyir də Elxan. Nağıl danışırıq onun üçün ona görə. Sən də danış da. Mən nağılı hardan bilim ki? Nə bilirsən ki sən? Sən bilirsən hər şeyi. Yaxşı ki bir universitet məzunusan. Bezdimi sənin bu ali təhsil havandan? Boşdur ki. Səadət! Aa, bu şəkər hara qoyub? Hah, buradaymış ki. Aferin mənim balama. Oynayırsan? Nənə sənə qurban olar. Niyə danışmırsan? Bir nənəyə denən, hə, nənə süd istəyirəm. Hə, nənə süd istəyirəm. Ay sənə qurban olar nənə. Gəl içək. Dur, yaxın gəl mənə. Gedim zəhəri yerləşdirim. Mətbəxdədir. Kasada qoymuşam. Yox, dayan. Əvvəlcə nə deyərlər? Bax, bizə kimsə nəsə verəndə nə deyirik? Sağ ol nənə. Ay, sağ ol, təşəkkür eləyirik. Deyirik ki, çox sağ ol, təşəkkür eləyirəm. İndi isə gəl içək. Ay, sağ ol. İç.
Qaldır. Qaldır, qaldır başını, qaldır, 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 qaldır. Qaldır, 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 qaldır. Ay, sağ ol. Nənəsinin gül balasıdır, gül balası. Ay, sənə qurban olar nənə. Bığın çıxıb sənin. Kişidir, mənim gözəl nəvəm, kişidir. Gəl bığlarını da silək. Nuş olsun. Ay, sağ ol. İndi də gəl yataq. Yataq mənim şirinim, şəkərim. Gəl, gəl, gəl. Nənənin gözəl balası. Yataq sənə qurban olaram. Şalvarımızı çıxardaq, çıxardaq. Sonra da yataq. Nənəsinin gül balasıdır, gül balası. Nənə. Ay, sağ ol, ay, sağ ol. Çıxar, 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 çıxar. Mənim gözəl balam. Nənənin bir dənəsi. Yuxun şirin olsun. Nənən sənə qurban olar. Gecən xeyrə. Ay, sağ ol. Sənin də gecən xeyrə qalsın. Yuxun şirin olsun, yat, yaxşı? Gördün ana? Ali təhsil dedin, amma qismət yenə də təhsilsizəymiş. Yazıq Aytaçın günahı nə idi? Elədi oğlum, elədi. Bir diplom sevdasına neçə ömür həlak oldu. Nəysə. Haqlısan oğlum. Haqlısan. Müdürün qızı olduğuna görə aldım. Fikirləşdim, ziyalı ailəsində böyüyüm. Varlıdır, ədəb-ərkan bilər. Savadlı olar, hər şeyin yerini bilər. Nə biləydim belə olacağını. Gedim uşağa, dəyim gəlim. Kərəm, oğlum, işin var, qalx gedək işə. Kərəm. Kərəm! Oğlum! Oğlum! Kərəm! Sadəm! Nə oldu? Ana! Sadəm! Kərəm! Ay Allah! Mən neylədim? Öz əlimlə öz nəvəm öldürdüm. Mən bu acıya necə dözəcəm? Ah, mən neylədim? Nəyin cəzasıdır bu? Yalvarıram Allah
Allah sənə də yaşatsın bu acını. Zəhərdən zəhər olsun sənin həyatın. Uğurlarını, karyeranı göstərən sertifikatları divardan asarsan. Hər baxanda ürəyi tamam, amma təhsili natamam bir qızın məzarını görərsən. Bitmez ki həyat varsa, tükənməz arzu dilək, ömrümüzə rəng verək, şükr edək həyat varsa. Qəm etmə düşün dərin, inan buna hər dərdin var əlacı həyat varsa. Hər duyğulu baxışda, yağan nurlu yağışda bir məna var həyat varsa. Al əlvan üfüqlərdə, göyərən ümidlərdə sabahlar var həyat varsa, həyat varsa.